Eurovision 2011'in qalibi Nigar Canal ad gününü qeyd edib. Doğum gününü təntəraqlı şəkildə keçirən müğənni sənətçi dostlarını başına toplayıb. Mərasimdə dostları ilə birgə əylənən Nigar Camal xoş anlar yaşayıb. Qeyd edək ki, istifadə etdiyimiz video görüntü İlkin Həsəninin YouTube hesabından götürülüb. Bu tişərtlə də gəlməyəm. İndi isə bir tuş gəlsin. Sağ ol. Nigar, Акция аплодисменты!